Valla Arsenal kazanır da gönül ister Garabağ kazansın. İnşallah bakalım izleyeceğiz. Ben size... bugünkü akşam Galatasaray maçıyla ilgileniyorum şu an. Size Karabağ'ın şansı var galip gelmeye. Yani niye olmasın, top yuvarlak sonuçta. Ben tribün adına oyunu izleyersiniz. İzleyeceğim, aldım bilet. Deməli Qarabağ, Qarabağın da gücünə bələdir, Arsenalın da. Yəni bizim hələ futbol komandamızın gücü o səviyyədə deyil ki, məsələn Arsenal kimi bir komandaya qalib gəlsin. Əlbəttə ki Arsenal. Sizcə Qarabağın heç bir şansı yoxdur bu oyunda qalib gəlməyə? Yox, artıq o Allahın işinə baxır, amma yəni belə özümüz götürəndə yəni xeyir yox. Bəs oyunda iştirak edərsiniz tamaşaçı kimi? Bilet almışam, özüm sabah iştirak edəcəm. Bəs maraq necədir? Yəni tələbələr getmək fikri var ətrafda olanlar? Bəli, var əlbəttə ki. Yəni komandamızda dəstəkləmək üçün sırf ordayam Qarabağın tərəfində. Hesab qardaş. Şot yazansınızsa, yəni bol şey yazın yəni. Üst gələcək, 2-5 üst. Və sizə Qarabağın qalib gəlmə şansı var bu oyunda? İstəyərdim Qarabağ utsun, amma inanmıram yenəsə. Bəs oyunda iştirak edərsiniz tamaşaçı kimi? Bəli, bəli eləyəcəm inşallah, Allah qoysa. Qarabağ Arsenal oyunu belə deyə də, yəni Qarabağ da güclü komanda, Arsenal da bir-iki güclüdür, amma istəyirəm ki, yəni Qarabağ qalib gəlsin. İstəyirsiniz, amma sizcə reallıqda kimin gücü daha çoxdur, yəni sizin baxışınızda? Nə deyim valla, Allahın işini, nə deyim ona. Qarabağ istəyirəm qalib gəlsin. Sizə şansı var Qarabağın sizcə? Var, var, niyə yoxdur ki? Oyunda iştirak edərsiniz, yəni tamaşaçı kimi? Yox, vaxtım, dərslərə gedib vaxtım olmadı. Əlbəttə ki, Qarabağ. 100%? Vətəndir də, doğma komandadır. Sizcə Arsenal heç bir şansı yoxdur? Yox, indi onu Allah bilir, qismət, amma hansı kanaldır bu? Kanal 13. Hə, amma məncə Qarabağ qalib gəlsə, yaxşı olar. Azərkeş kimi oyunda iştirak edərsiniz, tribunada olarsınız yəni? Vaxtım olsa gedərəm, iştirak edərəm vətən komandasında. Böyük ehtimal ki, Arsenal. Sizcə Qarabağın heç bir şansı qalmayıb? Şansı heç bərabəriyə də qalmayıb. Mən elə gəlir. Oyunda Azərkeş kimi iştirak edərsiniz? Oyunda yəqin ki, ya, yox, onu dəqiq deyən mərəmə. Arsenal. Niyə? Güclüdür, hə, niyə deyəm? Sizə Qarabağın heç bir şansı yoxdur. Var ancaq bərabərliyə. Bəs Azərkeş kimi iştirak edərsiniz oyunda? Hə, gedəcəm olsun.